Salamam ya, videoya hoş geldiniz. Yenə bu gün gedirik New Hampshire'a. Bu artıq YouTube kanalımdakı ikinci videodur ki, New Hampshire'a getdiyimi seçirəm. Və əvvəlki iş yerimizə gedirik. Əvvəlki iş yerimizə gedib orada bəzi görməli olduğumuz şeyler var. Və o işleri görüb bir gün qalıb orada. Bir gündən sonra təzədən qayıcıq arxaya. Və orada yenə hiking edəcəyik. Və ondan əlavə başqa bir çox şey edəcəyik. Və onları çəkib sizə göstərməyə çalışacağım. Məncə bu video maraqlı olacaq. Və bundan əlavə də bəzi suallar verə bilərəm. O sualları cavablayıb bu videoda deməyə çalışacağım. Neyse, çıxaq artıq. Saat çox tezdir. Yollar boş olsun deyə bu qədər tez durub indirəm. Yola çıxırıq. Orada çatıya yani video çəkməyə başlayacağım. Ümid edirəm bu video daha maraqlı olar və daha məlumat verici olar. Biz həmişə niyə həmişə öyrəndə bilmirəm niyə belə bir illik kim gedirik ama bir gün qalacaq ki bu arada. Çox sərgəl yığmışsınız bu şeyləri bura. Əslində bir gün qalıb bir gündən sonra qayıdırıq. Sadəcə bəzi şeylər var ora qoyulasa da onları qoyub gələcəyik. Səhər saat 7:48-də indi çıxırıq evdən. Bu arada günəş çıxır. Çox qəşəng görüntü var buralarda. Bizi bir atırsan Ramiz. Yox, istəmirsən. Saqqız. Bu arada həftənin hər bazar günü qoyuruq bura zibilləri. Bu göy alanlar plastikləri üçündür, recycle olanlar. Bunlar isə normal zibillərdir. Hamı qoyur yolun qırağına, orada qoyublar. Və zibil maşınları da gəlib özləri götürüb gedirlər. Sonra apapsiyacdan qoyuruq yerinə o tərəfə. İlk dəfədir ki, dördümüz bir arada gedirik, harasa? Yo, üç dəfədir. Nə vaxt? Kesin dəfə Ramizlə. Ha, o heç də, onu... O məcbur getmək. İkisində və Ramizlə biz yəni New Hampshire'a bunlar ikisi gəlməmişdilər. Ramiz arxada oturub kəmərə falan bağlamışsan, nə məsələdir? Ehtiyat igidin yarışıq. Görsən heç Davud taxmayıb. Yoxdur, taxamadım çünki. Axırıncı dəfə getdiyimizdə qar yağmışdı. O qarlı havada hiking eləmişdik. Yəni çox ləzzət eləmişdik. İndi hava yaxşıdır. Məncə gün çıxacaq birazdan. Yavaş bir gün çıxmağa başlayım olsun. Yəni bu havada bir yerə fərq ola bilər. Görüntü daha qəşəng görsənə bilər oradan. Əvvəl çünki çox buludlu idi hava. Yəni dağın başına çıxdığımız zaman oradan görüntü tam belə yaxşı görsən birini. Bir dən gör 789. Nə? Bir də 789 Main Street-ə gedir. Birinci oraya getməmişdən qabaq gedirik McDonald's-a Davud özünə. Yemeği almağa, ondan sonra Starbucks'a gəlib yəyək kofi. Yemeği yoxa kofi. Kofi alırsan. Orada 1 dolardır, Starbucks'a 4 dolardır. Gününə kofi ilə bakıyacaq. Belə edindən Davud bu həzələ alacaqlar komentlərdə. Yox, səhər yemək yeməmişikdi ya. Mən yemək yemirəm səhərlər. Ona görə də yani, kofi ilə başlayanda daha belə enerjilə başlayıram, belə deyim. Ramiz, gülürsən nəsə? Mənim bundan əvvəlki videoma baxıb nə qədər benzinə pul verdiyini öyrənə bilərsiniz. Ha, bir dənə video paylaşmışdım TikTok'da. Bəs benzin vurmaq haqqında. Videoya yarım milyona yaxın baxış gəldi. Bəzən belə tutur videolar, səbəbsiz bilmirəm niyə. Amma yenə də maraqlıdır, insanlara maraqlı gəlir deyə baxılır. Gəldi. Nə qəşəng gün çıxıb ha. Çox qəşəng gün var. Gün çıxıb. Nə gün çıxıb dedim, səni çevirdim sonra kameranı. Bak burada da gün batdı bax. Belə qaranlıqlar aləmində. Nədən də ki? Saqqızın şeyini sinir. Çəkir saqqızın. Al nə danışıram ha. Burada belə günəş çıxıbdı. Gəlib baxacağıq ki, New Hampshire-da qar yağıb yani. Orada hava şəraiti o qədər fərqlənir. Bu Ramiz arxada qutqazaq götürübdü. Arxada Ramizin qutqalarını görürəm burada. Mən deyil, ya, arxada. Heç olmasa burada qolsuz qopdu ceynərdində. Ki bəs, özüm sənə deyirəm, görünə yemişəm üstünə. Amma bunun altındakı qolsuzdur məndə. Mənə bunun altında. Amma bunun altında. Məndə bunun altında heç nə yoxdur. Rauf müəllim, sabahınız xeyir. Sabahınız xeyir olsun. Rauf biraz utanacaqsa, mənim videolarımı çəkinməyə utanır, amma əslində hamısı mənim videolarımı çəkinmək istəmir, bilmirəm niyə. Özümə adam axtarıram ki. Ramiz nə vaxt mənə video çəkib ha? Özümə adam axtarıram ki, mənlə davamlı olaraq video çəksin. O özünə sevgili axtarırdı video çəkməyə. Özü Amerikan. Davuda baxa baxa, mən də özümə buradan sipariş verdim kofeini, bir də yemək sipariş verdim. Məsələn, azdım birdən birə. Gedirik indi götürməyə, çatmışıq McDonald's-a. Təşəkkürlər Ramiz qapını açdığın üçün. Mən hələ indi sipariş verdim, mənimki yəqin ki hazır olmayacaq, amma Davud da hazır olmalı bildiyim qədəri ilə. Çünki bir dənə kofe Davud sipariş verib, mən də bir dənə kofe plastdakı bir dənə səhər yeməyi sipariş vermişəm. Ümumi 9 nöqtə neçə dollarsa pul xərcədim səhər-səhər. Məncə Ramiz, məncə burdakı McDonald'slar daha ucuzdur. Yəni Bakı nisbətən. Məncə hə. Əslində daha baha görsənə bilər, amma... Əpini işləsin daha ucuz olar, amma belə yox. Mən hava yaşırım burada. Düzdür, biz burada bonuslarla çox alırıq. Yəni çox bu ucuz gəlir. Amma qiymət baxımından məncə burada daha ucuz gəlir. Qiymət və qazanc baxımından deyirəm yəni. Yəni burada daha sərfəlidir deyə düşünürəm. Cəmaatın da fast food yeyir deyə çox tükətlilər və... 3200 bonusum var. Nə ola bilər sonra? Baxın, nə ola cəmaat burada fast food çox tükətlir deyə, ona görə gedir deyə, tələbat var deyə daha ucuzdur. 1500 pointə. 1500 pointə bir dənə makçikin ala bilərəm və yaxud da vanilla cone ala bilərəm, hash browns ala bilərəm, cheeseburger ala bilərəm. Cheeseburger available deyil, amma
Maxkin də available deyir. Nə də available. Gəldi yeməklərimiz. Daha doğrusu mənim yeməklərim. Davudun kofesi. Bizə baxıb Ramiz özünə kofesi sifariş verir. Amma havayı. Amma onun bizdən bir fərqi var ki, o pulsuz sifariş verib. Biz pulla sifariş vermişik. Görürsən Davud, arada beyin işlətmək lazımdır. Sifariş edilərimin hansı 9 dolar 28 sent tutdum. Və bir dənə large coffee aldım. Bir dənə belə bir səhər yeməyi aldım. Yeməyin içində pancake var, muffin var. Bir də içində beef sausage var. Bunların hamısı birlikdə 9 dolar tutdu. 1 saat 33 dəqiqə alıb. Artıq New Hampshire girmişik əslində. Amma bizim gələcəyimiz yerə hələ 1 saat 33 dəqiqə alıb. Yadımıza düşür, buraları qar yağan vaxt çəkmişdim. Qarlı havada çox köşə görsənirdi. Amma indi də pis deyil, yaşıllıqlar o qədər də. Amma yenə də buranın mənzərəsi çox qəşəngdir. Çatdıq artıq bura. Düşmüşük maşından, getdik əvvəlki şehrimizə gəzdik, oranı gördük. İndi oradan çıxmışıq. Bura bizim dostumuz var, Altun adında. Onların şehridir. Gəlmişik onu görməyə. Onu görüb buradan da çıxacağıq yəqin ki, hikingə doğru getməyə. İndi gedirik hikingə. Görək oradan. Oradan sonra bizi yeməyə çağırıblar. Gəlib yemək yezik əvvəlki şehrimizdə. İki dənə şehrimiz var burada. Biri indi gəldiyimizdir. Bura ən birinci gəlib üsayişlərimiz yerdir. İkinci də ki, başqa yerdə keçmişdik oradan sonra. İkinci də oradır. Bizi ikinci yerdən çağırıblar yeməyə. Pulsuz yemək yeməyəyik. Buradan mağazinlərdə belə aparatlar qoyurlar. Yəni pul verib buradan bilet alırsan. Elə ki, poz qazan kimi bir oyundur da. Bunu çox oynayırlar burada. İndi mən də yoxlamamışam. Düz yoxlamışam, amma indiyə qədər belə böyük məbləğ olmamışam. İndi gəlmişik, New Hampshire-da 20 dollara alıb yoxlayacağım, görüm. Baxdım, nə nəsə xazaq. Bu arada Davud 20 dollar udur. İndi mən də yoxlayacağım. 20 dollar verdim. Bir dənə 10 alacağım. Oh, sorry man. Ha, bir dənə 10'luğu alacağım. 2'dən 5'li almaq istəyirəm. Bunu alacağım bir dənə. 2 dənə də 5. Bir dənə bunu alacağım. Bir də bunu. 5. 20 dollar verdim. Nə qədər oradasam? Skeni evlərəm. Üzüyü. Skeni evlərəm. Ha, elə. Dramiz də alıb. Gönül Ramiz. Güzel. Oha! 100 dollar uddun ha. 100 dollar uddun. Sen 100 dolar. O neçə almışdın? Nə gedir? 5 dollar. 5 dollara 100 dollar uddun. O bir dənə təzədən sıxın elə. Oho! İndi tut tut görəyim mən nə qədər uddum. Bak içinden 25 dolar uddum. 25 dolar uddum bunu. Ha. İlk aldığım 5 dolarlıqdan 25 dolar uddum. Elə verdiyim pulu çarptım bundan. Yəni Ramiz ilə musaqə edərsən. Və bu biletim udmadır. Bunu atıram. Və son biletim qaldı 10 dolarlıqdır bu da. Görək indi bundan nəsə... 3 dənə almışam. 3 dənə. Birində 25 oldu. Birində 25 oldu. Görək 10 dolarlıq biletə biraz ümidim var. Yox, udmadı evə. Mən 25 dolar uddum 5 dolar aldığımda. Amma 3 dolar aldığında... 5 dolar aldım, 95 dolar qaldım. 5 dolar aldım, Ramiz... Görün 5 dolar necə 100 dolara çevirirlər. Gəyə mən də bunu hazırım. Hi, how are you? Can I change it to the cash? Thank you. Thank you so much, man. Bəli, bu qədər asan pul qazanmaq. Saat 2-nin yarısıdır. Biz deməli, hiking edəcəyimiz yerə gəlmişik. İndi maşını park edəndən sonra çıxırıq dağa. Oradan çıxandan sonra biz gələcəyik günorta yeməyini yeməyə. Və günorta yeməyini yeyəndən sonra arada vaxtım olacaq. Və o vaxt ərzində bəzi suallar var, onlara cavab verəcəm. İndi isə burada maşını saxlamaq üçün pul ödəyirik. 5 dollar verib maşını orada saxlayacaq. Bunlara deyirlər ki, xahiş edirik, əgər tərəvizdən gələrsinizsə, onların təmizliyini riayət eləyin. Hazırsınız? Yes. Ama taşının birini götür. Bir tane taş götürdüm. Yəqin ki bəs eləyir. Söykəndirir bura. Nə? Bu var söykəndirir. Dağa getdik. Getdik. Yenə aramızda. Biz dağa çıxmalı deyildik. Düz yol gedirik. Sama çox qəşəngdir. Açıq da. Çox çıxın göstərdi bu günü. Mən babak yavaş yapsın. Da, Rauf sən nə eləmişdik bizi bir dəfə? Yağışda hiking eləmişdik. Yoxsa Davud idi. Davud sən nə idi? Yadılaşır biz hiking etmişdik ya bizim
resortun yanından girmişdik. Çıxmışdı daha doğrusu, yağış yağırdı. Hə, ora yağış yağını eləmişdi deyəsən. Qaydanda yağış yağırdı. Mən biz gedəndə yağış yağırdı. Biz qaydanda yenə yağış yağırdı. Hə, düşünün ki, Amerikaya gəliblər. Amerikaya ilk gün çatıblar. Sabahçı gün səhər durub, sabah 5-6-da çıxırlar hiking-ə. Sabahçı günü deyəsən. Səhər mənə durğuzurlar ki... Məncə biraz keçmişdi. Məncə səhərsi idi. Amma çox tez idi, amma yəni səhərsi idi. İşə başlamamışdı mən. Çünki, yox, bir səhər başlaya bilmirdi də. 14 gün gözləməli idi falan. Yəni gözlədiyimiz vaxtı da gedib hakim edilmiş. Hə, biz orada gələn vaxtı şeydə qalmışdıq, karantində qalmışdıq 7 gün. Və evdən çölə çıxa bilmirdik də. Bir də mənə səhər çağırırlar ki, gedək dağın başına hiking-ə. Havadakı çox soyuqdur. İmtahanların sərsi idi, yatmayıb deyəsən hiking-ə getir. Röşən dedi, mən yorulam, yatacağam. Başlamamışdı işə. Hə, Cavanşir müəllim imtahan etdiyəsən. Ha, səhər... Cavanşir müəllim məsələ Səhər saat 5-də mənə rızırlar ki, gedək hiking-ə. Havada nəyi var soyuqdur? Yəni, dedim, siz gedin. Amma çox belə qəşəyə gidib. Onlar gedəndən sonra biz Davudla tək qaldıq orada iş yerində. Biz Davudla 5 adı hiking-ə getdik. Həqiqətən çox Əsasində yağışlı havada, qarda havada getmək daha çox qəşək olur məncə. Bura gələndə bilirsiniz mənə nə xatırladım. Biz bura keçən il haradasa iyunla gəlmişik, iyunla 10 gəlmişik. Və biz gəldiyimiz vaxtlarda hava belə istiydi burada. Biz gəlmişik, Bakıdan bura belə hoodie falan giymişik, nə bilim qalın şalvar, qalın kofta da giymişik. Bizi gətirib elə bir ki, bir dənə stansiyaya düşmüşdük, oradan bizi employerimiz gəlirib götürməli idi. Bütün ona belə qolsuz kofta ilə gəlib, nə bilim shortik ilə falan gəlib bizi götürür. Biz burada hoodie ilə oturmuşuq maşında istidən ölürük. Çünki biz bura gələndə yoxlamışdıq ki, bəs burada havalar çox soyuq olur. Yəni ona görə hazırlıqlı gəlmişdi. Nəsə, gəldiyimiz ilk gündə hava belə idi, onu demək istəyirəm. Yəni, o günləri xatırladım. Soruşurlar ki, testsiz, bəs Amerikanız gələ bilərik. Siz bu sualı çox sağ vermişəm mən videolarımda. Yəni, siz də yox, onu soruşmayacağım. Necə gəlsinlər deyə soruşmayacağım. Yəni, sən təzdən başıda olsan, Amerika gələrdin təzdən, yəni belə bir şansın olsa. Yəni düz deyək gələrdin, niyə sadəcə burada yaşamağı seçərdin sən misal üçün. Sən ki, burada da yaşamışsan, orada da yaşamışsan, müqayisə edəsən. Yəni ümumi tuta, sadəcə pul nəzərdən tutma yəni. No comment. Yoxsa cəmaat cavab gözləyir axı yəni. Yəni insanlara maraqlıdır da, məsələn, onlar sadəcə başda qalıblar və yaxud da Azərbaycan hansı bir rayonunda qalıblar. Burada bəzilər olmayıb deyə, indi müqayisə edə bilmirlər, amma sən Hər ikisində olmasan müqayisə edə bilərsiniz siz. Olsun amma adam bilmək olmaz. Mən də bilmirdim də, yəni mən də gəldim. Bilmirdin amma indi bilirsən də, yəni cavab verə bilərəm. Yəni biz gələndə bura sırf hamımız demirəm. Yəni ham bəzilərimiz amma sırf qalacam deyə gəlməyib də. Gələndən sonra qərarımız qərar verdik ki, mən indi toplanacağam. Yox, burada mən ümumiyyətlə şeyə nəzər tuturam. Mən deyirəm də, məsələn, gələn ham üçün eyni olmur da. Məsələn, deyə bilərsən ki, Gəlib burada qalmaq lazımdır, biri gələcək, görəcək 10 yaşam tərzindən uyğun deyil. Dedi ki, bəs belə yaxşı idi, belə idi, qalmaq istəməyəcəksən. Yəni, şəxsi... Amma sənin bəs öz fikri... Yenə gəlib qalardı. Dedi ki, mənə gəlmədən də, yəni, tərz baxımından desəm, məsələn, adi bir şeydən deyib. Adi saç uzatmaqdan, mən uşaqlardan xoşum gəlir saç uzatmaqdan. Uşaqlıqda oğlan uşaq satında satış kəsirdilər. Ha, eynən, yəni burada sən... Amma burada məsələn onun rahatlığı olur. Hər kəni bu demirəm, yəni spesifik, çox spesifik bir misal göstərdim. Yəni burada daha rahat olursan, yəni təbii ki, bura gəlib çox adamlar məsələn gəlib burada biraz işləyib, sərbəsti görüb, pis yollara düşənlər də olur. Yəni bura Amerika gələn hamı olur, tadılır deyə bir şey də yoxdur. Hamı eyni cür götürə bilmir. Bu sərbəstlikdən başqa cür istifadə edib, pis yollara düşənlər də olur. Bizim şansımız oldu ki, gəlib buradakı yaşamı gördük və həyatımızı burada davam eləməyə qərar verdik və burada qərar davam edirik. Amma çox general olar desəm ki, gəlib Amerikada qalmaq lazımdır və yaxud Amerikada qalmaq lazımdır. Kimisi üçün də yaxşıdır, kimisi üçün yaxşı olmaya bilər. Amma bizə qalmağımız daha yaxşı gəlib ki, hamımız qalmışıq burada. Elə bir şans olarsa ki, gəlib Amerikada, Amerikanı görmə şansınız olsa, gəlib ilk öncə oradakı yaşamı görüb, ondan sonra qərar verməyiniz təbii ki, daha yaxşı olar. Yeniliyə açıq birisənsə, yəni Amerikada da çox inkişaf eləmiş bir ölkədir. Yəni burada öz üçün tamam başqa bir həyat qura biləsən. Azərbaycanda olduğundan tamam fərqli. Orada olan həyatın təmiz silib burada sıfırdan özvə bir həyat qurursan. Yəni bəziləri olar ki, gəlib Azərbaycanda olan şeyin davamını burada eləsinlər. Amma yəni, burada... burada sıfırdan rahat özvə bir hər şey bilərsən. Hər şey öz əlində olur. Yəni, istədiyi özün eləyirsən, sən kiməsə asılı vəziyyətə düşmürsən burada. Deyirsən, bunu eləmək istəyirəm mən, sən istədiyin zaman onu eləyə bilərsən və istədiyin
şansı əlvə kəsirib onu eləyə bilərsən hər an. Yəni o cəhətdən Rauhun dediyi kimi, əgər yeniliyə açıq birisinizsə, Amerikada qalıb yaşamaq sizə daha çox müsbət cəhətlər ola bilər. Çox qəşəydi bura. Bu arada Rami, sen bugün udduğun 100 dolardan sonra cəmaatı Amerika gəl deyirsən, ha? Görsən 5 dolar verib 95 dolar qabağız görsən. Bir de almayın. Yalandır. İnanmayın. Lotereya o da şoktur. Biz Davud'la Bakıda oynuyorduk. 1 manatlıq şeyler var idi, poz qazan. Yoxsa neçəydi? Video şoktur. 1 manatlıq oynuyorduk. 1 manatlıq alırdıq 28-də metronun çıxışında. Həmişə mən ucudurdum, ama Davud ucudurdu. Bu da belə oldu. Bir tane ucudur, mən ucudum. Yo, mən sonradan 25 dolar ucudum da. Ucudun ama verdiğim pulsa. Mən de 10 dolar kardayım. Sen hiç dolar kardasın. Yine. Rami, sen cevap vermek istiyorsan? Hayır, mən böyle suallar cevap verim. Pul ilan değil, 200 dolar verim. Sen bir sağlık kontrol edin. Ha, bu uşaq buraya gelenden çok böyle pulcir oldu. Az pul düşün ha. Yok, Ramiz cevap edin. Doğrudan, evlerinden üniversitede avtobusa pul vermiyordu ki. O skepi kabağa düşsün, piyada gelirdi. Bunu da dilensin ama bir... 30 yapı ileriden al. Bu zaman dilenci yok. Bu zaman sentsidir. Ne geçer? Bu zaman sentsi başta dilenciydi, burada sentsi. Ramiz, ne geçer ayakkabılarım var? Yakıcı dostlar sağ olsun. Ben onun yakışı videoda görmüşsünüz. Hiking bitti. Ve ondan sonra o kadar yorgunuydum ki seçebilmedim ki ne zaman bitirdiği hiking'i. Ama gelmiş indi restorana, yemeği sipariş vermişim, gelmeye gözlürük. Bazı şeyler var, onları bitirdikten sonra yakın günü tamamlayarak. Düzdür, birazdan geləcəyik dostlarımızla onlarla görüşməyə. Onlarla görüşək və günü belə tamamladıq. Biraz yorğun gün oldu. Amma dəydi məncə bu qədər şeyə. Düzdür, nədir düzdür? Bilmirəm, ola bilsin videonu burada bitirdim. Yox, əgər burada bitirməsəm belə, getdiyimiz yerlərdə yenə video çəkə bilsəm, çəkib göstərəcəm. Çəkə bilməsəm də ki, yəni dediyim kimi suallarınızı bu videonun altında verin. Bundan bu videoda tam olaraq suallara cavab vermək istəmirəm. Yəni bundan sonrakı çəkəcəyim videoda sizin verəcəyiniz suallara cavab vermək istəyirəm. Sırf sual cavab videosu olsun. Ha, və ona görə də əgər suallarınız varsa burayla bağlı və yaxud da ki ümumiyyətlə suallarınız varsa verə bilərsiniz. Baxacağım, cavab verəcəm onlara video halında. Ya video burada bitəcək, ya da ki arxası gələcək, yeni bir yerə gedib seçsəm. Hələlik sağ olun deyim. Hələlik mən o videonu seçmərəm.